Türkiye'nin Kars şehrinde 9 yaşlı Seda Nur Gözel'e cinsi tecavüz ettikten sonra qətlə yetirən cinayetkarlar hakkında hüküm okunub. Cinayette iştirak etmiş 2 nəfər ağırlaştırılmış ömürlük həbs cezası verilib. Qeyd edək ki, Seda Nur Gözel 16 sentyabr 2018-ci ildə yaşadığı Paslı kəndində yoxa çıxmışdı. 9 yaşlı qızın 7 gün sonra üzəri daşlarla örtülmüş vəziyyətdə cəsədi tapılmışdı. İstintaq əməliyyat nəticəsində onun cinsi istismara məruz qaldığından sonra öldürüldüyü məlum olmuşdu. Cinayətdə əli olan 3 nəfər haqqında ağır cinayətlər məhkəməsində iş açılmışdı. Onlardan ikisine qəsdən adam öldürme maddəsiyle ağırlaştırılmış ömürlük cinsi istismar maddəsi ile 39 girov götürme maddəsi ile ise 9 il həbs cəzası verilib. Biri ise azadlığa bırakılıb.